Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. İşgüzar Bakıya baxırsınız və Azərbaycanın biznes mühitini elə xarici iş adamları ilə müzakirə edirik. Bugün də qonağımız var. Bu dəfə Hindistanlı iş adamı ilə danışacağıq və Deepak Vid suallarımızı cavablandıracaq. Proqramımıza xoş gəlmisiniz. Təşəkkür edirəm. Gəlin ondan başlayaq ki, ölkəyə gəlmə qərarını necə verdiniz? Hazırda fəaliyyət istiqamətləriniz haqqında da detallı danışmanızı istəyərdik. Artıq 20 ildir ki, burada yaşayıram. Azərbaycanla bağlı həyat hekayəm çox uzundur. Buna görə də çalışacağım, qısa danışım. Əvvəl Dubayda yaşayırdım. Azərbaycandakı Amerikaya məxsus şirkətdən konsultant kimi işləməyi təklif etdilər. Onlar Bakıya gəlib, işləri burada həyata keçirməyimi istəyirdilər. Azərbaycan haradır deyə soruşdum. Onlar da xəritəni açın və baxın dedilər. O vaxtlar Google Map deyə bir tətbiq yox idi. Xəritəyə baxaraq Azərbaycanı orada tapdım. Daha sonra onlara zəng etdim. Düşündüm ki, getsəm çox maraqlı olar. Beləliklə mən Azərbaycana gəldim. Bakıya gəldikdən sonra qərar verdiniz ki, burada yaşayasınız. İlk təəssüratınız necə oldu? İlk təəssüratım möhtəşəm oldu. Çünki Dubayda keçirdiyim son gün havanın temperaturu 25 dərəcə idi. Günəşin şüaları parlayırdı. Hər yan qum idi. Bakıya çatanda isə qar yağırdı. Hava soyuq, hər tərəf isə ağappaq idi. Sanki ilk baxışdan Bakıya vuruldum. Səhradan sonra gözəl qar mənzərəsini görmək əla təcrübə idi. Bununla da Bakını çox sevdim. İlk dəfə Bakıya 6 aylıq təyinatla gəlmişdim. Artıq 22 ildir ki, buradayım. Düzünü desəm, Bakını çox sevirəm. Çətinliklərə gəldikdə, dil öyrənməkdən başqa burada heç bir maniyə ilə rastlaşmamışam. Burada həyatım çox gözəldir. Bütün ölkə və şəhərlərin yaxşı və pis tərəfləri var. Buranın isə yaxşı tərəfləri daha çoxdur. Havası mülayim, insanları nəzakətlidir və təhlükəsiz ölkədir. Pis tərəfi isə mənlə bağlıdır. Dili öyrənməkdə çətinlik yaşayıram. Bu, başqalarının deyil, məhz mənim səhvimdir. Gəlin buradakı biznes fəaliyyətiniz haqqında danışaq. Pandemiya zamanı da yeni restoran açmaq qərarına gəldiniz. Amma ilkin olaraq pandemiyadan öncəki dönəmə nəzər yetirək. Sonrakı mərhələdə baş verənlər haqqında da danışarıq. Buraya gəlmək səbəblərimdən biri işlərimin az olmağı idi. İşlərimi başqa insanlara tapşırırdım. Distribütör şəbəkələrim var idi. Bir axşam dostlarla kofe içir və söhbət edirdik. Onlardan biri dedi ki, nə üçün bizim öz məkanımız yoxdur? Həmin an düşündüm və dedim ki, yaxşı, mən restoran açacağam. Bununla da ilk restoranımı açdım. Daha sonra Bakıdakı digər 11 restoranımı da yaratdım. Çox həyəcanlı və səmərəli dövr idi. Bakıda keçirdiyim hər saniyədən zövq alırdım. İlk restoranımı açmaq məqsədim öz dostlarımla rahat görüşməyim idi. Sonra gəlir əldə etmək mümkün olduğunu görəndə bunu biznesə çevirdim. Hə, əvvəl dostlar üçün etdim.
Amma sonda biznes yaratdım. Təbii ki, restoranımızı, müxtəlif mədəniyyətləri və onların mətbəxini tanıdırıq. İndi isə daha çox azərbaycanlı dostlarımız vasitəsilə reklam edirik. And now we are promoting more and more with Azeri friends and Azeri nationalities. While walking around the city, şəhərdə gəzərkən xeyli sayda restoranların olduğunu görürük. Bu məkanlardan hər birinin özünün xüsusi atmosferi var. Hindistan restoranlarına münasibət necədir? Hind mətbəxi haqqında yanlış fikirlər olduğunu düşünürsüz. İnsanlar Hindistan mətbəxinin istiotlu, ədviyyatlı olduğunu hesab edirlər. Siz fərqli fikrə sahibsiz. Well, that's the thing you see, it's a misconception. Görürsünüz, bu yanlış fikirdir. Hint mətbəxinin acı olduğunu deyirsinizsə, bəli, razıyam. Biz müxtəlif acı ədviyyatlardan və otlardan istifadə edirik. Bu, onu daha da acı edir. Ümumiyyətlə, acı yemək özü ayrı mövzudur. Hint mətbəxində isə istiotlu və istiotsuz yemək növləri var. Onu zəngin edən də məhz budur. Dünyada sürətlə inkişaf edən mətbəxlər arasında Hint mətbəxi ikinci yerdədir. Demək ki, biz doğru yoldayıq. So this is the beauty of Indian food. That's why it is the second fastest growing cuisine in the world today. So there must be something right, you know. And most of əslində istifadə etdiyimiz ədviyyatları siz də yeməklərinizə qatırsınız. Məsələn, sarı kök, zirə, darçın və hil. İstifadə etdiyimiz ortaq ədviyyatlar var. Which we all use. Ancaq biz onları bir-birinə qarışdırmırıq. So yeah, I mean, you know. Yəqin ki, fusion food haqqında eşitmisiniz. Hazırda dünyada yeməklə bağlı məşhur trendlərdən biridir. Bəs fusion food nə deməkdir? Bu, əsasən, müxtəlif mətbəxlərin yeməklərindən istifadə edərək yeni yemək növü yaratmaq mənasını verir. Azərbaycan yeməyinə Hind toxunuşları edə bilmərik. Niyə də yox? Why not? Pandemiyadan əvvəl digər restoranlarınız da var idi. Pandemiyadan sonra isə bəzi problemlər yarandı. Restoran biznesi dalğa formasında hərəkət edir, yuxarı və aşağı. İqtisadiyyat yaxşı olanda 10 restoranınız ola bilər. Amma neftin qiyməti düşdükdə və xaricilər ölkəni tərk edəndə çoxlu restoran saxlamaq risklidir. Onların bəzilərini bağlamaq məcburiyyətində qalırsan. Pandemiya dövrünü necə keçirirsiniz? Daha çox nə ilə məşğul olursunuz? Bəzi qadağaların mövcudluğunu nəzərə alsaq, hazırda Azərbaycanda yaşamaqdan məmnunsunuz? Pandemiya dövründə bura təhlükəsiz idi. Qızım Amerikada, Kanadada yaşayırdı. Orada qaydalar həddən artıq sərt idi. O, ümumiyyətlə evi tərk edə bilmirdi. Burada isə hakimiyyət pandemiyanı yaxşı idarə etməyi bacardı. Hər gün çölə çıxmaq, hava almaq imkanımız olurdu. Qətiyyən çətinlik yaşamadım. Doğrusu, pandemiya dövründə yemək bişirməyi də öyrəndim. Əvvəl heç mətbəxə girmirdim. Azərbaycan yoxsa Hind yeməklərini nəzərdə tutursunuz? Azərbaycan yeməklərini hazırlamaq mənim üçün asan başa gəlmir. Amma öyrənməyə cəhd edirəm. Azərbaycan yeməklərini sevirsiniz? Bəli, sevirəm. Hansını? Favorite is dolma. Ən sevdiyim dolma və pitidir. Kebablar da yaxşıdır. Hər mətbəxdə olur. Amma digər iki yeməkdən ötürü ürəyim gedir. These two dishes are like crazy. I'm very, very phenomenal. Neçə restoranınız olub ümumilikdə? Till today I've opened 11 restaurants in Baku. So I've done Bu günə dək Bakıda 11 restoran açmışam. İlk dəfə Meksika, Tayland, Tampenyaki masası və sushi şefi olan restoranı. Eyni zamanda İtalyan, Ərəb və bir Gürcü restoranı açmışam. Short period. One Iranian restaurant. I've done Arabic. I've done Georgian. Bu ülkelerin mətbəxi ilə tanışsınız? Yes. I'm a foodie. I love food. So I... Bəli, mən yeməyi sevirəm. Azərbaycan mətbəxinə uyğun restoran açmaq istəyirdim. Amma hər kəs mənə mane oldu. Dedilər ki, yerlilər öz restoranlarına gedirlər. Sənə ehtiyacları yoxdur. They don't need you. Gəlin, Bakıda açdığınız Hindistan restoranından da danışaq. İnsanlarımız Hind filmlərini, mədəniyyətini çox sevirlər. Amma əmin deyiləm ki, Hind mətbəxini bir o qədər xoşlayırlar. Siz necə düşünürsünüz? You're right because yes, they love our culture, they love our movies. Əslində haqlısınız. Çünki insanlar bizim mədəniyyəti, filmləri, serialları sevirlər. Amma söhbət yeməklərdən gedəndə onlar bizim mətbəxlə bağlı qərəzlidirlər. Düşünürlər ki, Hind yeməkləri istiotlu, ədviyyatlı olmalıdır mütləq. Amma bu belə deyil.
Əvvəlcə bu yeməklərin dadına baxmaq lazımdır. Restoranda əyləşəndə də deyə bilərlər ki, istiotlu yemək istəmirlər. Pul biber, qara istiot əlavə olunmasın. Onda restoran müştərinin istəyinə uyğun servis edəcək. Dadandan sonra hind yeməklərinin necə də dadlı olduğunu görəcəklər. Restoranıma gəlməyə çəkinən bir çox azərbaycanlı dostlarım var idi. Onları restoranıma dəvət etdim və dedim, gəlin yoxlayaq. İtirəcəyiniz heç nə yoxdur. Onlar yemək yedikdən sonra dedilər ki, sizin yeməklər çox dadlıdır. Oh, this is nice. So it's a very delicious food. Əlbəttə, hind yeməkləri çox dadlıdır. Hindli məşhurlar Aishwarya Rai, Shahrukh Khan, Salman Khan hind yeməklərini sevirlər. Əlbəttə, mən də düşünürəm ki, hind yeməkləri dadlıdır. Hesab edirəm ki, biraz istiotludur, amma düşünürsünüz ki, bu doğru yanaşma deyil. Exactly. See, I tell you, in the last 20 years that I've seen here, burada yaşadığım 20 il ərzində cəmi bir sushi restoranı görmüşdüm. O da elə tanınmırdı. Bugün isə Bakıda bəlkə də 500-dən çox sushi restoranı var. 5 il əvvəl 2 qəhvə kafesi vardısa, bugün minlərlədir. Demək, insanların düşüncəsi dəyişir. Gənc nəsil səyahət edir, fərqli təamlardadır, fərqli dizayn üslubları görür, müxtəlif mədəniyyətlərlə tanış olurlar. Deməli, bu zəmanə ilə əlaqəlidir. İndi hətta hind yeməyinin dadına da baxmaq istəyirlər. İllər ərzində bunlar dəyişib. İndi insanlar həm hind filmlərini və seriallarını sevir, həm də hind yeməklərindən yeyirlər. But you'll also enjoy Indian food. Oh, okay. So, like I said before, Indian food in Azerbaijan. Əvvəldə qeyd etdiyim kimi, Azərbaycanda hind mətbəxi haqqında yanlış fikir formalaşıb. Düşünürlər ki, hind yeməkləri acı və istiotludur. Bu heç də doğru deyil. Bizim yeməklər dadlıdır. Yeməyi dadlı etmək üçün müxtəlif ədviyyat və otlardan istifadə edirik. Ağzı yandıracaq qədər acı olmalı deyil. İnsanlar gəlib istiotlu olmayan yeməkləri yoxlamırdılar. Çox dadlı olur. Çünki bu yeməklər 10 min yaşı olan bir xalqa məxsusdur. Görünür ki, biz bu işi yaxşı bacardıq. But it is delicious because this Indian food comes from a 10,000 year old culture. So we must have done something right. The younger generation of Azerbaijan, they are traveling to. Azərbaycanlı gənc nəsil başqa ölkələrə səyahət edir. Onlar müxtəlif mədəniyyətləri görür və yeməklərini dadırlar. Dünyada sürətlə böyüyən mətbəxlərdən biri Hindistan mətbəxidir. Buna görə də azərbaycanlılar restoranımıza gəlib hind yeməyini sınamırdılar. Bir dəfə yoxlasalar həmişəlik sevəcəklər. Hər şeyi yoxlamaqla bilmək olar. They will love it. So it's a question of trying something different. Let's talk about the business. Gəlin Azərbaycandakı biznes mühitindən də danışaq. Burada 11 restoran açmısınız. Ölkədəki biznes mühitinə yaxından bələdsiz. Bu günə qədər hansı çətinliklərlə qarşılaşmısınız? The only difficulty that I've faced is not because of Azerbaijan. Burada qarşılaşdığım çətinlik Azərbaycanla bağlı deyil. Mənim özümlə əlaqəlidir. Dil öyrənməkdə çətinlik çəkirəm. Dostlarımın çoxu Azərbaycanca səlis danışa bilir. Bu, onlar üçün elə çətin məsələ deyil. Amma mənim üçün böyük problemdir. Hətta sürücü ilə də danışa bilmirəm. So, it is not, in terms of setting up business, it was very easy. Running our business is very, I mean, it's hassle-free. Nobody bothers you. Biznes qurmaq və onu idarə etmək asandır. Heç kəs məni burdan narahat etmir. Əllərindən gələnin ən yaxşısını edirlər. Qonaqları yaxşı qarşılayır, məkanı təmiz saxlayırsınızsa, heç kim sizə mane olmur. Sizlə dostlaşır. Hətta çətin günlərimdə məkanın sahibi mənə deyir ki, yaxşı, Dipak, narahat olma, hər şey zamanla həll olar. Bunlar qismən sadə məsələlərdir. Sizin mədəniyyətdə xaricilərə çox hörmət edirlər. Buna görə də xaricilər bura gəlir, asanlıqla biznes qurur, işləyir və yaşayırlar. For other cultures, that becomes easier for foreigners to come here, live here and work here. Necə düşünürsünüz? Azərbaycanın biznes mühitində hansı dəyişikliklərə ehtiyac var? Təkcə sizin məşğul olduğunuz istiqamət baxımından yox, bütövlükdə biznes mühitini təhlil eləsək. Business environment in Azerbaijan. Well, I'm not a specialist about this subject, but what I bu sahədə mütəxəssis deyiləm. Amma ətrafımdakı hindistanlı və digər xarici biznesmenlərə nəzərən deyə bilərəm ki, onlar uzun illərdir Bakıda işləyirlər. Buranı tərk edə, Bakıdan ayrı yaşaya bilmirlər. Əslində, Böyük Britaniyaya və ya Bombeyə gedib orada biznes qura bilərlər. Amma 10 gün sonra yenidən Bakıya qayıdacaqlar. Go back to Bombay and open business there. But they come back after 10 days and I want to work here. I want to live here. Because the life here is so good. Burada yaşamaq və işləmək istəyirəm. Bakıda həyat gözəl, asan və təhlükəsizdir.
biznes mühiti də əlverişlidir. Əhalinin əksəriyyəti gənc nəslin nümayəndəsidir. Bu qədər gəncin yaşadığı ölkələr hər zaman inkişaf edir. Biz də bu inkişafın bir parçasıyıq. We'll always have progress. And we are just part of the progress, you know. Vergi və digər məsələlər necə? It has been simplified so much now. Hesab edirəm ki, indi bu proseslər xeyli asanlaşdırılıb. İndi müəssisəyə getmədən onlayn bütün məsələləri həll etmək mümkündür. Narahatlığa heç bir əsas yoxdur. Satışları portala daxil etdikdə orada vergi rüsumu görünür və ödənişləri daxil edirsiniz. Bu qədər sadə. They have simplified and asan xidmət. Amazing service. I mean, I think this is probably the best service in the world. Asan xidmət vasitəsilə rəsmi prosedurları asanlaşdırıblar. Möhtəşəm xidmət göstərirlər. Dünyada gördüyüm ən yaxşı xidmətlərdən biridir. Mən çox səyahət edirəm. Amma nə Amerikada, nə də Kanadada belə xidmət görmüşəm. Buna görə də düşünürəm ki, biz çox yaxşı yerdə yaşayırıq. Xüsusilə regionda turizm üçün şərait yaranıb. Burada inkişaf etmək üçün şans yüksəkdir. Çünki Azərbaycan gənc ölkədir. Chance for growth is amazing here, amazing. Because it's a young country. Yes, as you said, now we liberate. Bildiyiniz kimi, Azərbaycan öz torpaqlarını azad edib. Əksər iş adamları bu istiqamətdə müəyyən fəaliyyət göstərməyə çalışırlar. Sizin planlarınız varmı? You have some plans about it. Ümid edirəm ki, bunu həyata keçirmək üçün uzun ömür sürəcəm. But definitely. Əminliklə deyə bilərəm ki, bunu etməyi çox istərdim. İlk dəfə Bakıya gələndə də belə düşünürdüm. Mənim üçün hər şey yeni idi. Bu məsələ də həm yeni, həm də çətindir. Əslində elə çətin deyil, amma bələd olmadığım halda. Yeni məkandır. Məhsulları hardan əldə edirsiniz? Adətən unları Hindistandan idxal edirsiniz, yoxsa Azərbaycanda da tapmaq mümkündür? Yerli bazarlardan təzə məhsullar alırıq. Quru məhsulları, xüsusilə də burada satılmayan ədviyyatları Dubai vasitəsilə Hindistandan idxal edirik. Those are imported from, although from India, but they come through Dubai. Bəzən də məhsulları ithal şirkətlərindən alırıq. Nəticədə məhsulları tapmaq çətin olmur. You know, we buy from them. So it's not difficult. Heyətiniz haqqında da danışaq. Azərbaycanlılardan ibarət olur yoxsa Hindistanlılara daha çox üstünlük verirsiniz? Söhbət burada yaşayan Hindistanlılardan gedir. I prefer to work with yerli Azərbaycanlılarla işləməyə üstünlük verirəm. Onlarla iş prosesi daha asan baş tutur. Xaricdən kimisə bura gətirib işlə təmin edəndə nəzərə almaq lazımdır ki, burada kiminsə iş şansını əlindən alırıq. Then you know you are depriving somebody here of a job. So I have trained restoranda işləyən 3 Azərbaycanlı qız dadlı hind və ərəb yeməklərini hazırlaya bilirlər. Onlardan xeyli razıyam. Arabic food. I'm in a very happy place. Böyük ehtimalla rəqiblərinizi də araşdırırsınız. Onlar daha çox yerli yoxsa xarici bizneslərdir? Business in Azerbaijan actually. Well, when it comes to əgər söhbət Hind restoranlarından gedirsə, bəli, sahibkarların çoxu elə Hindistanlı olur. Amma bir iki restoran var ki, onlar Azərbaycanlılara məxsusdur. Aramızda sağlam rəqabət var. Heç kəs bir-birinə mane olmur. Hamımız işləməkdən zövq alırıq. And let's talk about the post-pandemic period. Post-pandemiya dövrünü də müzakirə edək. Bəzi iş adamları hesab edir ki, artıq post-pandemiya dövrünü yaşayırıq. Razılaşaq ki, virus həyatımızda olsa da, onunla yaşamağa öyrəşmişik. Bizneslər də yavaş-yavaş dirçəlməyə başlayır. Necə düşünürsünüz? Post-pandemiya dövründə sürətli bərpa üçün nələr edilməlidir və sizin planınız nədir? Post-pandemic period, what's your plan? Well, the way I look at it, that there'll be more and more. See, tourism is one of the biggest industries in the world. Bugün görürük ki, turizm dünyada inkişaf edən böyük sahələrdən biridir. Biz də burada turizmin qurulması üçün çalışırıq. Digər ölkələrin bura gəlmə icazəsi var. Turistlərin gəlməsi burada biznesin inkişafına səbəb olur. İşsizlik azalır. More countries will have access to coming into Azerbaijan. And the more people come, the more business there will be. More employment it will create. Because for every bura gələn hər bir turist maşın kirayəliyir, hoteldə qalır, restoranlara gedir. Bütün bunlar yerli əhalinin iş imkanlarını artırır. Bu çox müsbət aldı. Turizm inkişaf etdikcə minlərlə insan işləmək şansı əldə edir. So as tourism grows, more and more people will have good opportunities for employment. Well, working here, managing business is very easy. Burada işləmək, biznes yaratmaq çox asandır.
Çünki heç kim sizi narahat etmir. Yeni bazarda işini qurursan, biznesi böyüdürsən. Dünyada turizm sənayesi çox genişdir. Burada isə fürsətlər çoxdur. Buna görə də düşünürəm ki, turizm Azərbaycanda ən gəlirli iş sahələrindən biri olacaq. Amma turizmimiz pandemiyadan çox ciddi zərər gördü. Hazırda bizim ölkəmiz turistlərin çox ziyarət elədiyi ərazilərdən də hesab olunmur. Well, I tell you, once the borders are open, your city... Pandemiyadan əvvəl Bakıda boş otel otağı tapmaq mümkün deyildi. Hətta rayonlarda belə hər yer dolu olurdu. Xatırlayıram ki, mənim restoranlarımdan birində 200 oturacaq vardı. Günün istənilən saatında restoran dolurdu. Bakıda 700-800 Hindistanlı turist ora gəlirdi. Mən hələ Pakistanlı və Bangladeşli turistləri demirəm. Həmin dövrdə Bakıda xeyli turist var idi. Apart from Pakistan and Bangladesh and everywhere else, so Baku was so busy. Bir dəfə iki gənc oteldə otaq tapa bilmədikləri üçün Fəvvarələr meydanının yanında skamyada əyləşmişdilər. Onlar dedilər ki, gecələmək üçün heç bir oteldə yer tapmayıblar. Görün, nə qədər çox turist var imiş. İnanıram ki, pandemiyadan sonra turizm daha da canlanacaq. Very, very busy. Bəs hazırki dönəmdə biznesinizin vəziyyəti necədir? We'll go crazy. No, God willing, it'll be good, it'll be good. It'll be good for everybody, you know, I mean, it's not just me. Hesab edirəm ki, bu yalnız mənim üçün deyil. Hər kəs üçün yaxşı nəticələnəcək. İşləyən hər kəs ailəsinin qayğısına qalır. Ailələrin də özünə məxsus xərcləri var. Düşünürəm ki, bunun üstünlüyü var. İş imkanları artdıqca, həyat şəraiti də yüksəlir. Hər biznesin hədəfləri var. Əminəm ki, sizin də müəyyən planlarınız var. Biznesinizi genişləndirməyə düşünürsünüz, yoxsa pandemiyaya görə hələ ki planlamırsınız? Düşünürəm ki, pandemiya tezliklə sona çatacaq. Virusun yeni növü çox zəifdir. İnsanlar peyvənd vurdururlar. Artıq mənə elə gəlir, insanlar karantin qaydalarından beziblər. Tezliklə insanlar səyahət etməyə başlayacaq. Bura çoxlu turist gələcək və təbii ki, biznesimizin inkişafı üçün də şərait yaranacaq. Əlbəttə, mən də öz işimə davam edəcəm. Azərbaycanı gəzmisiniz. Əksər insanlar bizim mədəniyyəti, təbiəti çox sevirlər. Siz səyahət etmisinizmi? I'm a city person. I love city. I love the lights. I love the Mən şəhər insanıyam. Mərkəzdə yaşamağı sevirəm. Gecə işıqları, şəhər atmosferi xoşuma gəlir. Amma Masallı, Lənkəran, Şamaxı, Şəki, Quba və Şahdağa səyahət etmişəm. Şəki, Quba, Şahdağ. Bir çox yerləri. Ən çox haranı sevirsiniz? Şahdağ və Qubaya heyran qaldım. Qarı sevirsiniz deyəsən. Qış mənim fəslimdir. Müsahibə üçün çox sağ olun. Çox məmnun olduq. Hint mədəniyyəti və mətbəxindən bəhs etməyim üçün mənə şans verdiyinizə görə sizə təşəkkür edirəm. Belə, dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldik və Hindistanlı iş adamı ilə birgə Azərbaycandakı biznes mühitindən danışdıq. Çəkilişdə göstərdiyi köməkliyə görə isə FMG qrupa öz dərin minnətdarlığımızı bildirir. Gələn həftə görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik.